Sirdar komandası olarak yine Bakının küçelerindeyik. Küçeleri gezerken, bu küçelerdeki tarixi məkanlarla siz tanış ederken çok maraqlı insanlarla rastlaşırıq. Onların bir çoxu yaxınlaşır, hal əhval tutur, salam verir ve bizimle kısa da olsa ünsiyyət bağlayırlar. Bu çok hoş gelen bir xüsusiyyətdir. Çünkü her zaman salam əleyk, hoş gelmişsən bizim şəhərə xas olan xüsusiyyətdir. Ve indi de salam, hoş gördük. Yaxşıyam. Yaxşıyam, Yusuf Bey, çok şadam sizi görməyimə. Yusuf Bey İbrahimli, Azərbaycan Memarlar İttifaqının idarə heyətinin üzvü, tanınmış memarımızla bu yerdə rastlaşmak çok hoşdur. Yusuf Bey, yenə də Sirdaşın çəkilişlərindəyik, yenə də çıxmışıq şəhərə. Nə gözəl təsadüf. Sizin proqramı ailəlikcə izləyirik. Və çox da bəyənirik, təqdir edirik. Bugün də görürsünüz, gözəl bir gündür, tarixi məkandır. Qeyd etmək istərdim. Bakının köhnə məhəllələrindən biridir. Mənim bir təsadüfən işim var idi Olgin Sikçədə. Mən köhnə dilindən deyirəm. Bəli, bugün adı dəyişilib. Şükür Allaha. Məhəmməd Əmin Rəsulzadən Sikçədə. Orada bir balaca işim vardı. İstiqamət oradısa bəlkə bir yerlə adımlayaq. Nə yaxşı. Biz deməli Sirdaşda bu günləri həm Mikhailovski, Nikə Əzizəliyev, bir də Olgin Sikçi haqqında söhbət edəcək. Amma bir memar kimi mənə çox maraqlıdır. Bir fikirlərinizi bilərdim bu küçə ilə bağlı, bu küçələrlə bağlı daha doğrusu. Bu deyim ki, Rahim Bey, belədir ki, bu bayaq dediğim kimi şəhərin memarlıq, şəhər salma, planlaşdırma strukturunu yaradan küçələrdir. Yəni təbii Bakı bilirsiniz ki, tarixdən 59-cu il 1859-da quberniya mərkəzi olandan sonra artık Forştat yaranmağa başlayır. Yaranan ilk küçələrdən də biri, təbii ki, qala divarlarından, bilirsiniz ki, bunların arxasında əvvəllər qala divarları olub, sonra sökülüb. Onları bilirsiniz, yəni vermişsiniz, verirsiniz, vermişsiniz. Və bu küçələrdən biri, birincisi, birincilər sırasında məhz Mikhailovskaya keçmiş, Mikhailovskaya. Mən hətta yadıma gəlir ki, bir ara oldu İncəsənət küçəsi. Sonra Zevin idi, Zevin. İncəsənət küçəsi bugün isə artık öz yerini tutub, Əziz Əliyev böyük dövlət xadiminin adını daşıyır. Həmçinin ona paralel deyə bilmirəm, çünki üçbucaq şəklində belə bir sahədə kəsilirlər bunlar. Keçmiş Olginskaya, köhnə Bakılılar indi də mənim də dilimdə də Olginskaya deyirik. Yəni bunu da bilirsiniz ki, o knyazına Olganın adı ilə gələn o vaxt imperiya dövründə təbii başqa cür ola bilməzdir. Bu gün artıq Məhəmməd Əmin Rəsulzadə küçəsi. Bunlar ilk küçələrdən idi. Yəni o strukturu yaradan küçələrdən. Və mən deyərdim ki, bura dəvət olmuş memarlar, adlarından da bilinir kimi, Skibinski kimi məşhur memar, Skurevich kimi, onların şəhərdə başqa yerlərdə də yaxşı tənənli möhtəşəm əsərləri var onların. Hər dəfə oradan keçəndə bir neysə bir tapıram orada, gözəl bir element. Baxın mələk ki, bu biz adlandırırıq bunu memarlar eklektik üslubunda, yəni ki, bir neçə üslubun qarışdığı bir düzük, neoklassika, modern karşı birbirine. Memarın gözelliği de ondadır ki, bütün bunları saxlayaraq, koruyaraq. En esas nedir memarda? Mütənasibliyidir. Ve üstüne gel bizim sənətkarlarımızın, Uskurevich özüyle oradan, xaricdən sənətkarlar getirir ki, yaşlı daşları donan, daşı yonan eləyən. Yani bizim sənətkarlar olur tabi. Daş necə inceliklə, necə zövqlə, necə gözəl işlənib. Hətta bizim məşhur axsaqqalımız Şamil Fətəllayev yazır ki, bunu artık heykəltaraşlıq sənətinə yaxınlaşdırır bu daşı yonmanı. Təsadüfən kitabı da mənim yanımdadır. Bilmirəm səndə var yoxsa yox bu kitabdan. İki tanesini aldım mənim. Biri məndə bir bağışlamaq çalmışam. Çok değerli. Deyəsən səni qismətinmiş deyəsən. İcazə ver mən səni bunu bağışlayayım. Böyük belə hörmət alaməti olaraq. Həqiqətən çok güzel bir hədiyyədir və çok değerlidir. Bizim bəli, bizim axsaqqalımız. Ümumiyyətlə bir çox dəyərli bir ədəbiyyatdır və lazımlıdır. Çox sağ olun Yusuf Bey. Təşəkkür edirəm. Hər bir daşın öz yaddaşı, hər sirrin bir sirdaşı var. Sirdaş. Bizə məlumat kimi çox böyük köməkliyi olan kitablardan danışın. Budur o kitablardan biri. Şamil Fətullayevin Bakının memarlıq ensiklopediyası. Çox dəyərli bir kitabdır. Və burada küçələrin köhnə adları bu
ünvanlarda yerleşen tarixi mülklər haqqında, onların tarixi haqqında, tikilmə tarixi və memarları haqqında çox dəyərli məlumatlar var. Həmçinin binanın arxitektura cəhətdən əhəmiyyəti və xüsusiyyətləri də qeyd olunub. Bir sözlə, bizim üçün bu veriliş hazırlayarkən, bax bu kitab çox dəyərli bir məlumatlar əldə etməyə köməkli göstərir. Ümumiyyətlə, gələcək nəsil üçün böyük bir örnəkdir. Burada həm günlərimizdə olan və həm də əfsuslar olsun ki, bugünə qədər gəlib çatmayan mülklər haqqında gözəl məlumatlar var. Mikhailovski küçəsi bir ünvanda yerləşən, sizə təqdim etmək istədiyimiz ilk mülk Səlimxanovun mülküdür. Budur həmin o bina. Tarixən iki mərtəbəli inşa olunmuş binanın tikilmə tarixi 1897-ci ilə gedib çatır. Yuxarıda gördüyünüz daha iki mərtəbə 50-ci illərdə əlavə olunub. Amma uğurla işlənilib. Çünki yamaq kimi görünmür. Baxmayaraq ki, onların arxitektura üslublarında müəyyən fərqlər var. Küçənin reliefinə uyğun olaraq bina yarım qövs şəklində inşa edilib. Bu otaqların quruluşlarına da öz təsirini göstərib. Və giriş qapısının üstündə ZS hərflərini görə bilərsiniz. Ən diqqətə layiq hissə isə ikinci mərtəbədədir. Diqqət yetirin, qoşa pəncərələr müəyyən üsluba xas olaraq inşa edilib. Həmçinin daş balkonların üzərində kronşteynlərdən məharətlə istifadə olunub. Daş üzərindəki işləmələrə isə ayrıca diqqət yetirmək lazımdır. Həmin o naxışlar hədsiz dərəcədə nəfisdir və çox gözəldir. Azərbaycanlı memarların, daş ustalarının nə dərəcədə bacarıqla işləməsini və öz peşələrinə necə yiyələnməsini əyanı olaraq sübutudur. Sizə göstərəcəyimiz bugünkü mülklərin demək olar ki, hamısının altında tarixən də, elə indinin özündə də ənənələrə sadiq qalaraq müxtəlif markalı mağazalar var. Səlimxanovun mülkündə də belə olmuşdu. Vaxtı ilə də satış məntəqələri elə indinin özündə də müasir və çox brend markalı firmaların, şirkətlərin mağazaları burada yerləşirdi. Həm Mikhailovski, həm də sizi tanış edəcəyimiz ikinci Olginski küçəsi Veliki Knyaz prospektinin tərkib hissəsi olaraq Bakının ən zəngin məhəllələrindən hesab olunardı. Həmin o dövrlərdə Bakının bir çox yerlərində neftlə işıqlandırılan lampalar olduğu halda bu küçələr elektriklə işıqlanardı. Çox dəbdəbəli və hədsiz dərəcədə zəngin məhəllələrdə şəhərin kübar əhalisi yaşayardı və kübar insanlar daha çox bu küçələrdə gəzişərdilər. Hər bir şeydə dəbdəbə hiss olunurdu. Azərbaycan kinosunda da bu mülkün bir hissəsi əbədi həkk olunub. Biz sizə həmin film haqqında ətraflı məlumat vermişdik. Yadınıza gəlirsə, dedektiv janrında Həsən Seyidbəylinin lentə aldığı O Qızı Tapın bədii filmi məhz Səlimxanovun mülkünün yaxınlığından başlanır. Şəhərdə aramsız yağış yağır və Səlimxanovun mülkünün yanında indiki Əziz Əliyev və Neftçilər prospektinin kəsişdiyi yerdə içəri şəhərə giriş dalanında avtomobil dayanır. Və film məhz həmin epizodla başlanır. Ay qardaş, dayanın! Siz Allah dayanın! Amanın günüdür, kömək eləyin, mənə xahiş edirəm. Vaxtım yoxdur, xanım. Ay, kömək eləyin, xahiş edirəm sizdən. Axı siz necə adamsız, çox xahiş edirəm, kömək eləyin mənə. Anamın halı xarabdır, indicə mənə zəng vurmuşdular, axın olma, sizin üçün bir dəqiqəlik işdi. Haqqınızı verəməm, buyurun. Hara aparım? Evimiz içəri şəhərdədir, tez olun, tez olun. İkinci sizə söhbət açmaq istədiyim mülk Mikhailovsk küçəsi iki ünvanda yerləşir. İndiki Əziz Əliyev küçəsi iki ünvana təsadüf edirdi. Yoxdur o bina indi artıq. Bax burada iki mərtəbəli bütöv bir kvartalı məhəlləni əhatə edən və kervansara stilində olan bir mülk idi. 1988-ci ildə həmin mülk
söküldü və onun yerində indi gördüyünüz bax bu park salındı. İki mərtəbəli karvansara tipli mülk 1882-ci ildə Bakılı milyonçu Hüseynova məxsus olaraq inşa edilmişdi. Çox böyük həyəti var idi və bu həyətin formasını başqa cür başa salmaq istərdim sizə, anlatmaq istərdim sizə. Təsəvvür edin ki, çərçivə formasında olan dördkünc iki mərtəbəli mülkün birinci mərtəbələri tamamilə müxtəlif müəssisələrə məxsus olan hissələri idi. İkinci mərtəbədə isə insanlar yaşayardı. Bizim uşaq bağçamız bax bu tindən başlayaraq ta digər tinin sonuna qədər tən ortada Gülşən restoranı, bir qədər sonra uşaqlar üçün, körpə uşaqlar üçün yasli, onun yanında əmanət kassası, növbəti küçədə isə xırda kafeylər, balaca mağazlar, su köşkü, çörək dükkanı vardı və bu çörək dükkanında heç zaman yadından çıxmayacaq bir o çörəyin ətri və bir də o iri çörəkləri doğramaq üçün yekə mişar şəklində olan bıçaqlar vardı. Daha sonraki küçələrdə isə təsərrüfat mağazları vardı. Qeyd etmək lazımdır ki, Hüseynovun mülkü 4 küçəyə açılırdı. Sahil küçəsi, Mikhailovskaya küçəsi, yan tərəfdən Olginski, arxa tərəfdən isə Merkuriyev küçələrinə açılırdı. Bina çox əzəmətli olmasa da, amma nə dərəcədə gözəl tağlardan ibarət pəncərələri, çox səliqəli naxışları və özünə məxsus arxitektura üslubu var idi. Bakıda yerləşən bir sıra karvansaralar kimi Hüseynovun mülkü də karvansara stilində inşa olunmaq etibarilə qeyd etdiyim kimi dördkünc formada iri, çox geniş həyəti ilə əlamətdar idi. Hər dəfə burdan keçərkən Mikhailovsk küçəsi iki ünvanda yerləşən və əfsuslar olsun ki, artıq olmayan o uşaqlıq xatirələrini mən burada yenə də xatırladım. Sirdaş. Çox gözəl mülkdür, elə deyilmi? Sirdaş sizi Bakının iki tarixi küçəsi ilə, Mikhailovsk və Olginsk küçələri ilə tanış etməkdə davam edir. Mikhailovsk küçəsi. Böyük knyaz Mikhail Nikolayeviç Romanovun şərəfinə bu küçə belə adlandırılmışdı. Olga Fyodorovna isə onun həyat yoldaşı idi. Növbəti küçə onun adını daşıyırdı, Olginsk küçəsi. 1929-cu ildən sonra bu küçələr inqilabçıların adı ilə, ümumiyyətlə ətrafdakı küçələrin çoxsu inqilabçıların adı ilə əlamətdar oldu. Bu küçə Zevinin adına, Olginsk küçəsi isə